Nə qəşəng evdir bu. Nə qəşəng gözəl evdir. 2 dənə də balkonu var, hörmətli. Ay aleyküm, vayə salam aleykum. Aleykum salam. Yağışlı, qarlı havada ev... yenə də ev. Ehtiyatlı, ehtiyatlı olun. Yəni evin tapusunu. Allah, necəsən? Hörmətli izləyicilərə hamı salam deyirəm. 2 balkonlu, qəşəng fasad görünüşü var. Nə gözəl evdir o. Bəli, bəli, həqiqətən gözəldir. Həqiqətən gözəldir. Sözün əsl mənasında 6 otaqlıd evimiz, 2 mərtəbədir, monolit evdir. Həyəti də var, bacası da var, oturub durmağa kifayət qədər yer də var. Evimiz kürsülüdür. Necə rəyi istəyirsə elədir. Sənədi də qaydasındadır. Qiymət nədir bəs? Masazırdayıq, 2-ci ərazı marketin arxa hissəsində. Qiymət 145.000 manat start olaraq. Rəqib olunur. Kim alsa Allah xeyir versin qardaş. Təbii ki, endirim də olacaq. Hə. Evimizin hər tərəfinə keçmək olar sağdan, soldan kombi aparatına o tərəfdə quraşdıracaq, çünki yeri var, özünü üstü Məcət bağlı. Görsədim, gör, gör. Bax görsədəm görsünlər dəyərləyəz izlərimiz. Niyəb göstər? Bax, keçirsən, orada da bax kombi aparatı üçün yer, üstü də bağlıdır. Bəli, görsən. Yan yağışdad yağmayacaq. Otaqlarla tanış olacaq. Həyətində belə bir ağac var. Həyətində işıqlandırılmış falan yaxşıdır, çox yaxşıdır. Amma bilmirəm nə ağacıdır. Bu tut tutaqacı. ağacıdır. Tut ağacıdır. Bəli, bəli, tut ağacı. Demək istərsən ki, burada tut qəşəng bir nəmiş, belə Sülkəliyətsən belə kökləcəyən. <laughs> İnşallah. Ə. Kim alsa üzü yaza yaya o sülkəliyə. Bəli. Əla. Nəyin nə vəndə. Ya Allah çək. Ora baxaq, qonaq otağımıza baxaq ki qonaq otağı. Biz soldan başlayaq. Fərsə. Belə bir qonaq otağıdır, açıq həm də oboy, yer hamısı laminat. Siz bilirsiniz də, oboylar hardan gəlir. Davam edək. Yox. Mən deyim birinci. Məşhur Sədərəy bazarı. Sədərəy? Bəli, dünyaca məşhur Sədərəy bazarının pazar. orijinal aboylarıdır. Hə, görürsən? Bəli, bəli. Mətbəx Mətbəxi budur, geniş mətbəxi var. Sonra nə gözəl qapılar var bu evin belə. Deməli, iki otağımız aşağıdadır. Bu da 1-ci mərtəbədəki 2 iki, ikinci otaq, yataq otağı. Davam edirsiniz də bu ara kəsməsi də monolitdir. Bəli, bəli monolitdir. Onu da qeyd elədim videonun əvvəlində. Bu da hamam tualetidir. 2-ci mərtəbədə də var. Burada qladovkaçı var. Bəli. Qalmaq 2-ci mərtəbəyə. 4 dənə də otağımız 2-ci mərtəbədə 145 min sənəd kupça 2-ci ərazinin arxasında. Bu ikinci mərtəbə hamam tualeti. İkinci mərtəbə pələkanlarda qoz ağacındandır, dəyərliz. Qoz <laughs> ağacından. Hə. Bu birinci otaqdır, yataq otağı. 4 dənə yataq otağı ikinci mərtəbədədir. Bu ikinci otaqdır. Otaqlar da yaxşıdır. 2 dənə balkonumuz var. Bir bu otaqdan, bir də bu otaqdan. Yəni eyvan. Gəlin səbətə balkonu kürsəsini də göstərim ki, asfaltdır kürsəsi asfaltdır. Hə? Ən əhəmiyyətli baxın, asfalt. Görürsüz? Əhəmiyyətsiz odur ki, bəli, asfaldır. Və axıncı yataq otağı, ora ilə də yekunlaşaq. Bu da 4-cü yataq otağı. Burdan da balkona çıxış var. İki balkonlu iki otağımız var. Kimə olsa Allah xeyir gözsün, asmanı çəhtiyəyə ehtiyacı yoxdur. Oşavi olacaq 145 min manat sənəd kubcu. Bu günə bu qədər sağ olun, minnətdaram.